Şehid ailələrinin övladları haqqında xatirələrini dinləyəndə həmişə eyni nöqtəyə gəlib çıxırsan. Bu oğullar vətəni canından da çox sevib. On canları olsaydı, onunu da qurban verərdilər. Bizi qürurlandıran məqam odur ki, yurdumuzun qəhrəman oğullarında milli qeydət və vətənpərvərlik hissi həmişə yüksək olub və olacaq da. Ölümü gözə alan belə igidlərimizdən biri də Ozal Yusiflidir. Yolum haqdı, andın doğru. Şəhidin atası İdris Yusifli oğlu haqqında xatirələrini danışarkən deyir ki, Ozal əkiz oğullarından biri olub. Əkiz övladlarım Ozalla Tural 11 oktyabr 1992-ci ildə Yevlax rayonunun Aşağı Qarxun kəndində dünyaya gəlib. Ozalın hələ uşaqlıqdan hərbiyə həvəsi olub. 8-ci sinifdə Cəmşid Naxçıvanski adına hərbi liseyə imtihan vermişdi. Qəbul ola bilməmişdi deyə çox ağlamışdı. Məktəbi bitirdikdən sonra hərbi xidmətini Naxçıvanda ən saylı hərbi hissədə çəkməyə başladı. Elə onda qərar verdi ki, hərbidə qalacaq. Kurs keçib, maxi kimi işə qəbul oldu. Milli ruh, vətən və millət sevgisi onda çox güclü inkişaf etmişdi. Bunda müəllimlərinin və oxuduğu məktəbin də rolu böyükdür. 1992-ci il döyüşlərində kəndimiz Xanlar Məmmədov adlı bir şəhid verib. Hazırda orta məktəbimiz həmin şəhidin adını daşıyır. Bu şəhidin müharibədə göstərdiyi qəhrəmanlıqları oğluma təsir etmişdi. Onu özünə nümunə seçmişdi. Hətta oğlum son dəfə ailəsi, həyat yoldaşı və anası ilə halallaşdıqdan sonra Xanlar Məmmədovun qardaşı ilə görüşə gedib. Ozal şəhidin qardaşına deyib ki, son damla qanıma qədər vuruşub onun qisasını alacam, dedi və sözünün də üstündə durdu. Bir gün bitəcək bu kədər vətən. Ozal, Talış və Suqovuşan ərazisi işğaldan azad edildikdən sonra şəhadətinə qovuşub. İsti ocağın indi olub. Müharibə başlayandan Ozaldan xəbər yox idi. Çox narahat idim. Sonuncu dəfə 30 sentyabrda danışa bildim. Səsini eşidəndə qışqırdım ki, ay Allah, sənə şükür. Güldü. Gülüş səsi hələ də qulağımdadır. Bax, beləcə deyib gülərək sağollaşdıq. Hərbi tibbi ekspertizanın rəyinə əsasən oğlum 2 qəlpə yarası alıb. Sol tərəfindən 8-ci və 9-cu qabırğaların sınığı olub və daha bir qəlpə yarası ilə kəskin qan itirmədən dünyasını dəyişib. Oktyabrın əvvəllərində şəhid oldu. Cənazəsi noyabrın əvvəllərində gətirildi. Ən ali məramı hərbçi olmaq və torpaqlarımızın işğaldan azad olunduğu günü görmək idi. Başqa bir istəyi yox idi. Ozal tağım komandiri idi. Silahdaşları və yüksək rütbəli hərbçilər dünən oğlumun yas mərasiminə gəlmişdi. Məzarı önündə çox ağladılar. Dedilər ki, Ozal mərd oğlan idi. Döyüşlərə hər kəsdən ən öndə gedirdi. Böyük həvəs və şücaətlə vuruşurdu. Peşəkar hərbçi kimi çalışdığı illərdən işgüzarlığı və məsuliyyəti, eləcə də qətiyyət və tələbkarlığı ilə hörmət qazanmışdı Ozal. Şəhidin qəhrəmanlığından, əzəmətindən qürurla danışan şəhid atası deyir ki, o həm mükəmməl övlad, həm ailə başçısı, həm ata, həm də gözəl bir insan olub. Yalanı xoşlamazdı. Xarakterli və ünsiyyətçil uşaq idi. Evli idi, 12 aylıq bir körpəsi var. Körpəsinə də doymadı. Çünki onun üçün ailədən də, övladdan da öncə vətən gəlirdi. Bizimlə sağollaşanda qızı yatmışdı. O yatdı ki, onunla da vidalaşa bilsin. Qızına nənəsinin adını qoymuşdu. Dekabrın 23-də dünyaya gəlib. Bir neçə gündən sonra qızının bir yaşı tamam olacaq. Üç qardaş idilər deyə, qızının dünyaya gəlişi başqa bir sevinç gətirmişdi ocağımıza. Atasının sözlərinə görə, oğlunun yoxluğu əkiz qardaşını xüsusilə sarsıdıb. Tural hiss edirdi ki, qardaşı şəhid olacaq. Bir aydan çox itkin düşmüşdü. Qardaşının cəsədi tapılıb evə gətirilməyənə qədər Tural evə yığışmadı. Nə çörək yeyir, nə də çay içirdi. Əziz ata, bil ki, bugün Ozalın timsalında bütün şəhidlər həm niskilimiz, həm ürək ağrımız, həm də qürur yerimizdir. İnsan ömrünün ən ali zirvəsi şəhidlikdir. Şərəfli ömür yaşayıb, şərəflə şəhid olan qəhrəmanlarımızın sayəsində bu vətən və bu millət yenilmədi. Adımızı qalib xalqlar cərgəsinə yazdırdılar, özü də qanları ilə.